Səhiyyə sistemində həyata keçirilən islahatlar çərçivəsində icbari tibbi sığorta üzrə Dövlət Agentliyi tərəfindən paytaxt üzrə 11 tibb mərkəzi yaradılıb. Struktur dəyişikliyinə əsasən çox profilli stasionar və ixtisaslaşdırılmış poliklinik xidmət göstərən müəssisələr müvafiq ərazi üzrə tibb mərkəzlərinin tabeliyinə verilib. İslahatların nəticəsi olaraq kliniki tibbi mərkəzdə uroloji şöbə fəaliyyətə başlayıb. Sözügedən şöbəyə Türkiyə və Almanya'da təhsil alan 4 həkim urolog cəlb olunub. Buna yanaşı mərkəzdə lor, neurocərrahiyyə və kardiovaksulyar cərrahiyyə şöbələri də yaradılıb.